Gürcü Universitetinin sadiq əməkdaşı Arzu Əliyeva, yəni bugünkü Nərimanov rayon məhkəməsinin qarşısında məhkəməyə gəlmişdim. Yəni artıq ictimaiyyət kifayət qədər məlumatı var, bilir. Cəfər Cəfərovun qeyri-qanuni əməlləri nəticəsində yüzlərlə, yəni adın ixtisar qoymuş 500 nəfər, deməli 500 nəfərə qədər hardasa səhv eləmirəmsə, əməkdaşı, ixtisaslı əməkdaşları, yəni işinə bağlı, işin bilən, mükəmməl bilən ixtisaslı əməkdaşları ixtisar adı altı ilə uzaqlaşdırmış və həmin dərhal öz qohumların, sonra yaxın ətrafın, yüksək çinli məmurların, qohumların ora işə götürmüşdür və bunun nəticəsində heç bir qondarma, attestasiya komissiyası yaradıb və bu qondarma qurum altında elə ixtisaslı kadrları uzaqda işdən uzaqlaşdırmışdır və onun da həmin o işçilərin tərkibində mən də olmuşam. 25 il oldu fəaliyyətim olub, tam qüsursuz 25 il müddətində mənim deməli tam qüsursuz, sadəcə müəyyən müddətlərdə necə deyim sizə, təltiflərim olub, pul təltiflərim, şəxsən Cəfər özü də yüksək, məndə əmrin surəti də var, bütün sənədlərim var əlimdə, yəni keçdiyim, təsəvvür edin ki, attestasiyadan keçmişəm, mənim müsbət nəticələrim, hər bir şeylərim, sənədlərim əlimdə olan mən bütün məhkəmələri uduzdum, mən məhkəməyə verdim, bütün məhkəmələri uduzdum, bütün hakimlər heç bir səbəb gətirmədən deməli onlara qərar oxudular da, bütün məhkəmələri onlara tərəf qərar oxudular. Mən indi onsuz da dayanmayacaq, mən onsuz da demişəm, mən İndi Konstitusiya Məhkəməsinə hazırlaşıram. Ondan əlavə, əgər burada öz yerini tapmasa, mən beynəlxalq məhkəmələrə çıxış edəcəm. Çünki mənim haqsız olaraq, yəni 25 il mən işləmişəm, mənim təltiflərimdən başqa bir şeyim olub, nə töhmətim olub, nə iradım olub, bütün fəaliyyətim göz qabağında olan bir insanam və adımı yararsız qoyaraq məni işdən çıxarılması və mənim adımı ləkələməsi nəyə görə olubdur? Orada, deməli, kütləvi iqtisad gedəndə bu iqtisarların nəticəsində bir neçə əməkdaşımız təsəvvür edin ki, dözə bilmədi. Dünyasını dəyişənlər oldu. Eləsi oldu ki, məsəl üçün, iki aydan sonra, işdən çıxarılandan sonra iki ay evində rəhmətə getdi İradə xanım. Təsəvvür edin ki, yazıq tənha qadın idi. Çox xahiş elədi ki, heç olmasa təqaüda qədər az qalmışdı, bir kili var idi. Təqaüda qədər onu saxlasınlar, saxlamadılar. Yazıq dörd divar arasında rəhmətə getdi. Yaxınları da bir qızı var idi, ailəlidir. O, deməli, gec xəbər tutublar ki, o keçinibdir. Sonra, daha sonra bizdə Arzu müəllim elə rektoratın qabağında əlində ərizəsi ilə keçindi. Bir əməkdaşımız da fizika fakültəsinin əməkdaşıdır, Hüseynova Nurlana xanım, gənc idi, 36 yaşı var idi. Bir evladı qalıb. Təsəvvür edin ki, əmri veriləndən sonra, bir neçə gündən sonra keçindi, dünyasını dəyişdi. Təsəvvür edin ki, mən o xanımla telefon danışığı heç cürə yadımdan çıxmır. Zəng elədi, telefon əlaqəsi saxladıq onunla. Dedim ki, bəs Nurlana, sən niyə bəs üzr istəyirəm dönədənə, sən niyə axı sözünü demirsən, bəs yaxınlaşmırsan, birə müraciət eləmirsən, mənə bilirsiniz necə, o qızın səsi danışığı qulağımdan getmir. Deyir ki, Arzu, sən inanırsan, mən onlara neçə dəfə yaxınlaşdım, neçə dəfə mən onlara müraciət elədim, mən Arzu onlara yalvardım, yaxardım, öz də xanım qan xərçəngi idi. Təsəvvür elin ki, deməli, yaxınlaşıb deyir, Arzu, onlar məni deyir, sən bilsən necə əzdilər, necə sındırdılar. Mən deyir, bir də o, mən deyir, gedərəm, küçə süpürərəm, amma bir də onlara yaxınlaşıb bir söz demələr. Onlar məni əzdilər, onlar məni təhqir elədilər, onlar məni sındırdılar. Arzu, sən deyir, tanımırsan onlar kimdir. Bax, bu xanımın bu sözləri mənim hələ də bu olub 2 il bundan qabaq biz yeni işdən çıxarılanda. Daha sonra Arzu müəllim. Üzr istəyirəm, əlil idi, bir gözü görmürdü, çəli ilə gəlirdi, gedirdi, 59 yaşı var idi. Təsəvvür eləyin ki,
İnsan resursları o vaxt şöbəsinin rəisi Avtandil Bayramov idi. Bir dəfə təsadüfən gəldim, gördüm. Deməli, ölümündən hardasa olardı, bir həftə də olmazdı, bəlkə də az müddət olardı. Gəldi, bir də gördüm, deyir ki, Avtandil müəllim, mən xahiş edirəm. Az müddət qalıbdı mənim da pensiyaya çıxmağa, təqaüdə çıxmağa. Mən xahiş edirəm. Mən xahiş edirəm, mənə nə iş verirsən ver, lap nə iş olursa olsun, görün mənim çürəyim yoxdur, mən ürək xəstə adamam, çıxartma məni, nə iş verirsən ver, amma mən işləyim, mən xəstə adamam, ürək zəif adamam da, qoy işləyim. Avtandil Bayramov belə bir qeyradı kobudluqla, bura sənin üçün sosial təminat şöbəsi deyil deyə təsəvvür eləyin, elə bir təqqiramiz danışıqla, elə bir təqqiramiz sözlə dedi ki, yazıq kişi... Ondan sonra bir neçə gündən sonra elə əlində ərizəsi ilə, çünki demişdilər ki, işdən çıxanlar təzədən bir də müraciət etsinlər. Deməli, biz ərizə yazırdıq, dedilər rektorun adına verin, amma ərizələrimizi Aydın Kərimov adlı, mən çox xahiş edirəm, bu Aydın Kərimov kimdir, onu araşdırın, bu insan rektorla bir otaqda əyləşir, üzbəüz otaqda daha doğrusu. Amma onun pedaqoji universitetdə nə aidiyyatı var, nə oranın əməkdaşıdır. Heç bir səlahiyyəti, heç bir qanunu imzası olmayan bir insan da, amma pedaqoji universitetdə mənim kimi əməkdaşlarım bu dəqiqə çöldə qalmasına ən böyük səbəbdir. Yəni o insan orada pedaqoji universitetdə kimin işdə qalıb, kimin işdə qalmamasına əsas səbəb oydu. Attestasiya komissiyasının tərkibində əyləşib və ora başçılıq edirdi. Mən çox xahiş edirəm, bu Aydın Kərimov kimdirsə onu araşdırın və o hansı haqla o tərkibdə əyləşmişdi və hansı haqla bizləri işdən çıxartdırmamıza səbəbi idi. Mən xahiş edirəm, onu araşdırın. Bilin, mən sadəcə sizə minnətdar ola bilərəm. Arzu müəllim ikinci mərtəbədə keçindi əlində ərizəsi ilə. Təsəvvür eləyin ki, bizə dedilər ki, ərizə yazın, apellyasiyaya verin, bəlkə yenə baxılacaq, bir daha baxılacaq. Biz ərizəmizi yazdıq, Aydın Kərimova verdik. Aydın Kərimov rektorla üzbəüz otaqda kabinetdə əyləşirdi. Verəndən sonra təsəvvür eləyin ki, attestasiya komissiyasının üzvləri gizlənirdi, qaçırdı cəmaatdan, üzbəüz gəlmək istəmirdi. Ölümünə bir harca 20 dəqiqə, 15 dəqiqə məndən soruşdu ki, qızım, bəs bilmirsən bu attestasiya komissiyası harda əyləşib? Dedim, valla, azməm, nasıl biz də onları axtarırıq, tapa bilmirik, hamı əlində ərizə ilə qaça-qaçda idi. Kafedraya qalxdım, bir 15-20 dəqiqə keçdi cəmisi. Dedilər ki, Arzu müəllim keçinib. Düz ikinci mərtəbədə rektoratın qabağında orada Arzu müəllim keçinibdir. Təsəvvür edin, nə günə düşdük. Bu insan elə bir dənə o yadımdadır ki, əlində ərizəsi ilə, ay Allah, mən necə dolanacaq, mən necə yaşayacaq, mən necə dolanacaq, yaşlı adam idi, gözdən əlil adam idi, çəliklə gəzirdi. Bu insanın o səsi qulağımda hələ də, mən necə dolanacaq, mən necə yaşayacaq sözləri hələ də mənim qalıbda. Bax, Cəfər Cəfərovun rəhbərlik etdiyi pedaqoji universitet bu dəqiqə çox acınacaqlı bir vəziyyətdədir, çünki orada təsəvvür edin, qanundan, qaydadan başqa nə desəz var? Qanun qaydadan başqa nə desəz var? Bütün şöbə müdürləri, dekanlar, əksəriyyəti hamısı qohumlarıdır, yaxın qohumlarıdır. Şöbə müdürləridir, nə bilim, dostlarıdır, hamısı öz ətrafıdır, yaxın ətrafıdır. Və bizim kimi ixtisaslı, işinə bağlı əməkdaşlar, köklü, necə deyim, gətirdiyi insanlarda, kadrlarda, əksəriyyəti demək olar ki, %90% nə ixtisasçıdır, nə pedaqoji aləmdən məlumatı var, nə müəllim işləyib. Təsəvvür eləyin, çox biabırçı və bizim tələbələrə kimlər dərs keçəcək, bizim tələbələrin vəziyyəti qalıb Allaha. Nə olacaq? Kim ixtisasçı lazımdır ki, bu tələbiyə girsin, auditoriya dərs desin və yaxud gətirib... Tədris işləri üzrə gətirib prorektor Eldar Aslanov turizmlə, əvvəl bilirsiniz ki, Cəfər Cəfərov turizmlə oranı rektor işləyibdir. Bütün turizmi təsəvvür edin, köçürdü pedaqoji universitetə. Hamısın, təsəvvür edin. Eldar Aslanov, politologdur, sosiologdur, bilmirəm, pedaqoji aləmə bu insanın nə aidiyyatı var, nə ixtisasçıdır, heç nə bilməyən, təsəvvür edin, yenə deyirəm, bizim özə tədris işləri üzrə prorektor bu adam gətirilibdir. Bizim bu tədrisin aqibəti nə yerdə olacaq, necə olacaq? Çox bir abırçı, mətanət müəlliməsidir, bu da harcı dil müəlliməsidir. Azərbaycan müəllimlər institutunun, yəni
metodist işləmişəm 16 il. Ümumilikdə 7 ildə orta məktəbdə işləmişəm 46 nömrəli. Ümumilikdə 24 il, 23 il, 24 il stajım var. Hələ mən bu xanımın dediyi məsələləri təkrar eləmək istəmirəm. Tam-tamlığımla qoşuluram onun dediyi fikirlərə, doğru fikirlərə, obyektiv, qərəzsiz fikirlərə. Özüm də mən heç ağlıma da gəlməzdi ki, neçə illər mən işlədim pedaqoji sahədə, başqa sahələrdə də işləmişəm. Yəni, bəlkə bir 40 ilə yaxın mənim ümumi stajım var devlət məsələlərində çalışdığıma görə. Mən hələ belə şeyə, belə idarəçiliyə rast gəlməmişəm. Hələ mən belə rektor görməmişəm ki, bu necə olur ki, sənin işin qəbul olunmasın, sənə deyilən məsələlər, belə bir məsələ ilə mən qarşılaşmışam, inanırsınız. Gəlmişəm mən, deməli, prezidentimizin məlum sərəncamı ilə, bildiyiniz kimi, Azərbaycan Müəllimlər İnstitutu Pedaqoji Universitetə qoşuldu. Və bu qoşulma nəticəsində də mən işlədiyim və ya qeyd etdiyim kimi 16 il metodist müəllim yəni işləmişəm, elə bir müəllimlər institutunda. Dedilər ki, müəllimə, sizi biz burada, ola bilər ki, fransız dili verək sizə, ixtisasın fransız dili olduğuna görə. Və fransız dili ilə bağlı razı olmazsınız işləməyə. Dedim, niyə razı deyiləm? Mən həmişə istəmişəm ki, öz ixtisasımı işlədim. Necə ki, orta məktəbdə çalışmışam. 46 nömrəli də 7 il orada fransız dili müəllimi vəzifəsində aparmışam, işləmişəm. Eləcə də gəlim burada da elə o ixtisas üzrə işləyərəm. Özüm də saat hesabı Bakı Slavyan Universitetində və Xarici Dillər Universitetində, bizim o vaxtı elə adlanırdı, indiki Dillər Universitetində saat hesabı fransız dili müəllimi işləmişəm. Bu elə mənim çox rahat olardı. Hə, müəllimə sizə iş verirdi. Müəllim, mən ştatlı müəllim, metodist ştatında işləmişəm, tam ştatda hər zaman. Gəldim bura yarım ştata. Görün necə mən məcburam ki, mən bunların dedikləri ilə artıq belə deyək də, bunlar nə deyirlər, onunla mən razılaşmağa çalışıram ki, çünki mən bilirəm, eşidirəm ki, bunlar işə götürmürlər, bunlar işdən çıxardırlar, cəmatı məcbur edirlər, ərizələr yazdırırlar. Yəni bunları hamısını mən eşitmişəm. Mənim özümə deyilməyib belə şəxsən, amma eşitmişəm. Dedim elə mən də onların biriyəm də, mən deyəm onlardan nəyinə seçirəm ki. Dedim biz yaxınlaşıb dedim ki, uşaq saxlayıram. Mən ailə başçısıyam, tənha anayam. Mənə güzəşt eləyin və xahiş edirəm. Yarım ştat verməyin mənə. Götürün mənə başqa bir işlə onda təmin edin. Yarım ştat verin mənə. Heç olmasa mənə başqa bir işlə təmin edin ki, mən bu yarım ştatımı doldurum nəyinəsə. Çünki əmək qabiliyyətim var, şükür Allaha. Ehtiyacım var, mənim işləməliyəm. Dediyim kimi, mən bu statusda bir insanam. Mən işləməliyəm. Mənə nə işləsəniz, mən işləyəcəyəm. Dedilər, hə, müəllimə, eləyəcək, narahat olmayın, olacaq, olacaq, amma bunlar hamısı əlbəttə boş vədi idi. Dəfələrlə, bir neçə dəfə həm yazılı, həm şifahi, Cəfər müəllimin şəxsən özünün qəbulunda oldum. Hətta orada komanda təşkil olunmuşdu ki, İnsan Resursları Şöbəsinin müdürü, sonra Tədris Şöbəsinin müdürü və bir də bizim əgər onu yuruşunas demək olarsa, mən onu dırmaq üçün də deyirəm, Zakir müəllim namı müəllim də demək düzgün deyil. Amma indi mən hörmət əlaməti olaraq yenə də öz mədəniyyətimin təhsilimi gözləyərək, tərbiyəmi gözləyərək bu ifadəni işlədirəm. Hansı ki, onun yəsi deyil, qəti. Və onların iştirakı ilə dedilər müəllimə, bəli, nədir probleminiz? Dedim, mənim problemim dekan və bir də kafedra müdürünləndir. Dekan iki dəqiqədən bir məni çağırır. Müəllimə, necə olacaq bu tələbələrin taleyi? Qeyd üçün deyim ki, ikinci kursda və dördüncü kursda mənə qruplar verilmişdi. İkinci kursda fonetika fənnini tədris edirdim. Çox normal, hər bir şey öz qaydasında həmişə olduğu kimi. Dördüncü kursda isə tələbələrin, deməli, müasir fransız dilini tədris edirəm. Hətta bunların praktikaları da var idi, məktəbə getmişdilər. Mən getdim onlarla məktəbdə də tanış oldum. Gördüm ki, uşaqlar, yəni, bunlarla işləmək lazımdır. Tələbədir də, hamımız tələbə olmuşuq. Fikirləşdim ki, ciddi yanaşacağım. Öz işimə həmişəki kimi vicdanım qarşısında mən söz verirəm ki, mən onları qaldıraram, mən onlarla yaxşı işləyərəm ki, bunların səviyyələri yaxşı olsun. Bir neçə dəfə oldu ki, mən kafedra müdürünə də müraciət elədim. Dedim, Leyla xanım, mən xahiş edirəm, mənim bu fikrimi düzgün qəbul eləyin ki, bizim bu tələbələrimizlə mən ciddi iş aparıram. Çünki Leyla xanım mənə müraciət elədi ki, müəllimə, şikayət gəlir sizdən, tələbələr narahatdırlar, müəllimə deyirlər, çox tələbkardır, bizim imtihanımız necə olacaq, biz bu məsələlərlə bağlı çox narahatdır. Dedim, müəllimə, buyurun, gəlin, dekana da,
kafedranın müdürünə də dəfələrlə demişəm, buyurun dərsimə gəlin. Mənim bu deməyim sizə artıqdır. Əgər belə şeyləri görürsünüz, sizə deyilir, o zaman siz özünüz gəlib bunların dərsində də iştirak edin.